Salam, axşamınız xeyir olsun. Muğan Xəbərin 21.00 olan buraxılışını Şahnum Qasımovanın təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımıza baxaq. Azərbaycan ordusunun döyüş maşınları heyətlərinin yarışı keçirilir. Bakıdan rayonlara gedənlərin diqqətinə, bugündən sərnişinlərdən koronavirusa qarşı vaksinin ikinci dozası tələb olunacaq. Bandatel əməliyyat keçirdi, saxlanılan var. İndi isə təfərrüatı ilə təsdiq olunmuş döyüş hazırlığı planına əsasən quru qoşunlarında ən yaxşı PDM-2, PDM-3 və ZTR-82A heyəti adlı uğrunda yarış keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Şəxsi heyətin döyüş hazırlığını yüksək səviyyədə saxlamaq məqsədi ilə keçirilən yarış 4 mərhələdən ibarətdir. Fiziki hazırlıq, atəş hazırlığı və sürücülük üzrə tapşırıqları icra edən hərbi qulluqçular. Yarışın qaydalarına uyğun olaraq, fərdi və heyət şəklində normativləri də yerinə yetirirlər. Yarış noyabrın 4-ünə dək davam edəcək. Muğan xəbəri izləyirsiniz. Bugündən rayonlara gedən sərnişinlərdən koronavirusa qarşı vaksinin ikinci dozası tələb olunur. Bu, Nazirlər Kabineti yanında operativ qərargahın sentyabrın 24-də qəbul etdiyi qərara uyğun olaraq həyata keçirilir. Bugündən rayonlara gedən sərnişinlərdən koronavirusa qarşı vaksinin ikinci dozası tələb olunur. Muğan televiziyası xəbər verir ki, bu, Nazirlər Kabineti yanında operativ qərargahın sentyabrın 24-də qəbul etdiyi qərara uyğun olaraq həyata keçirilir. Qərara əsasən, Bakı və Sumqayıt şəhərləri, Abşeron rayonlar arasında müntəzəm sərnişin daşıma istisna olmaqla, ölkənin şəhər və rayonlarından dəmir yolu nəqliyyatı və avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımaları həyata keçirilərkən, yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla, sərnişinlərdən COVID-19-a qarşı ikinci doza peyvənd olunması və yaxud COVID-19-a qarşı immunitet sertifikatının olması tələb olunur. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının gənc müəllimi heykəltaraş Zamiq Rızayev, Vətən Müharibəsi qəhrəmanı xüsusi təyinatlı qüvvələrin komandanı general-leytinant Hikmət Mirzəyevin büstünü özünə təqdim edib. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının gənc müəllimi heykəltaraş Zamiq Rızayev, Vətən Müharibəsi qəhrəmanı, xüsusi təyinatlı qüvvələrin komandanı general-leytinant Hikmət Mirzəyevin büstünü özünə təqdim edib. Muğan televiziyası xəbər verir ki, Zamiq Rızayev bu barədə sosial şəbəkə hesabında paylaşım edib. Qeyd edək ki, Zamiq Rızayev bir çox şəhidin xatirəsinə ucaldılmış heykəllərin müəllifidir. Şahnum Qasımova, Enur Ağayev, Muğan TV. Şəhid Talih Valihoğlu Zamanov 2002-ci il aprelin 7-sində Saniyə rayonunun Qaraçala qəsəbəsində anadan olub. 2020-ci ildə həqiqi hərbi xidmətə çağırılıb. Sentyabrın 27-sində başlayan vətən müharibəsində iştirak edib. Talih Zamanov oktyabrın 30-unda Kəlbəcər istiqamətində şəhid olub. Şəhidlər heç zaman ölməz dedilər. Vuruşar sona dək dönməz dedilər. Sizi göydən inən mələk bildilər, müqəddəs sayılan adınıza qurban. Hörmətli Muğan TV izləyiciləri, bildiyiniz kimi Muğan TV artıq bir neçə aydır ki, şəhidlərimizi tanıyaq və tanıtıraq adlı layihəyə start verib. Bu layihədə bizlər müqəddəs və qəhrəman şəhidlərimiz haqqında həyat yolunu, döyüş yolunu, öz ailəsinin
ve öz yakın dostlarının dilinden sizlere təqdim edirik. Bu günleri sizlere təqdim edeceğimiz şehit kahramanımız, müqəddəs şehidimiz Talih Valihoğlu Zamanovdur. Şəhid Talih Valihoğlu Zamanov 2002-ci il aprelin 7-sində Saniyə rayonunun Qaraçala qəsəbəsində anadan olub. 2020-ci ildə həqiqi hərbi xidmətə çağırılıb. Sentyabrın 27-sində başlayan vətən müharibəsində iştirak edib. Talih Zamanov oktyabrın 30-unda Kəlbəcər istiqamətində şəhid olub. 1-ci Qarabağ müharibəsində iştirak edən atasının döyüş xatirələri ilə böyüyən Talih Zamanov 2-ci Qarabağ müharibəsinin qəhrəmanına çevrildi. Talih atasının getdiyi yol ilə addımlayırdı. Bu qəhrəmanlıq yolunun sonu isə onu ən uca məqama, şəhidlik zirvəsinə yüksəltdi. Döyüşlərə Salyanın Qaraçala kəndindən qatılan igidimiz anası ilə sonuncu dəfə sentyabrın 30-u danışıb. Hər şeyin yaxşı olduğunu, heç bir problem olmadığını bildirib. Müharibənin ilk günündən döyüşlərə qatılan Talih, Talış kəndinin işğaldan azad olunmasında xüsusi şücaət göstərib. Növbəti döyüşlərin birində isə ağır yaralanaraq şəhadətə yüksəlib. Adını vətən müharibəsi səhifələrinə qızıl hərflərlə yazdırmağı bacaran igidimiz indi təkcə Qaraçala kəndinin yox, bütün el-obanın qəhrəman oğludur. Ölümündən sonra Talih Zamanov döyüşlərdə göstərdiyi igidliyə görə vətən uğrunda medalı ilə təltif edilib. Şahnum Qasımova, Cavid Səfəroğlu, Rüfət Əzizov, Muğan TV. Davam edirik. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən müxtəlif şəxslərdə qanunsuz olaraq saxlanılan odlu silah sursatlarının aşkar edilməsi istiqamətində növbəti əməliyyat həyata keçirilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən müxtəlif şəxslərdə qanunsuz olaraq saxlanılan odlu silah sursatlarının aşkar edilməsi istiqamətində növbəti əməliyyat həyata keçirilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, baş idarəyə Beyləqan rayonu Şahsevən kənd sakini Zamiq Əhmədlinin yaşadığı evdə xeyli sayda silah sursat gizlətməsi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirə salınmaz tədbirin nəticəsində həmin şəxs yaşadığı kəndin ərazisində saxlanılıb. Onun evinə baxış zamanı 1 ədəd Kalaşnikov markalı avtomat, 3 ədəd daraq, 1 ədəd süngü bıçaq, 2 ədəd radio stansiya və 76 ədəd müxtəlif çaplı patron aşkar olunaraq götürülüb. Faktla bağlı baş idarədə Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Zamiq Əhmədli barəsində Nərimanov rayon məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Sosial şəbəkələrdə Yevlax rayon mərkəzi xəstəxanasında lentə alınan görüntülər müzakirələrə səbəb olub. Belə ki, yayılan görüntülərdə həkimin qəbuluna düşmək istəyən şəxslərin ayaq yolundan keçməli olduqları görünür. Daha ətraflı materialda. Sosial şəbəkələrdə Yevlax rayon mərkəzi xəstəxanasında lentə alınan görüntülər müzakirələrə səbəb olub. Belə ki, yayılan görüntülərdə həkimin qəbuluna düşmək istəyən şəxslərin ayaq yolundan keçməli olduqları görünür. Məsələ ilə bağlı Yevlax rayon mərkəzi xəstəxanasının baş həkimi Gülağa Əzizov mətbuata açıqlamasında bildirib ki, xəstəxanalarda koronavirus xəstələrinin müayinəsi aparılmır. Onlar müayinə üçün yoluxucu şöbəyə göndərilir. Yoluxucu xəstəliklər şöbəsi isə boks sistemi üzrə qurulub. Yəni, hər palatanın həyətə çıxış qapısı var və bu, sanitar qovşaqdan keçir. Məhz başqa şəxslərlə təmas olmaması üçün xəstə həmin qapıdan qəbul edilir, müayinə olunur və yaxma götürülür. Əlavə olaraq da nəzərinizə çatdıraq ki, həmin sanitar qovşaq hazırda fəaliyyət göstərmir, işlək vəziyyətdə deyil. Salam, Mələşi qardaş, baxın bura Yevlaxda infeksiyon bölməsidir. Bax, buradan girsən. Səhədir, bu ayaq yoldu, buradan da keçdin həkim otağında, bu nə qədər ola bilər ki? Bu proyekti kimi verib görəsən, baxın, görürsünüz. Bax, ayaq yolu, çıxıram çölə,
Bak şöyle camak gözlüğü, bakın camak gözlüğü şöyle. Otağa gireceğim yine. Yine ayakkabı. Sonra hekim otağı. Bu kardeşler de hekim gözlüyor. Tam hekim gözlüğü burada. Bu proyekti kim verirse bunu gelsin, ben de düzeltireceğim bundan bir tanesini. Çok güzel proyekt. Vallahi gözü kadar yakındır kanka. Evet size, buna bak. Ben bakalım burada. Bana mı sağlıyorsun? Şu evden şöyle çıkma oluyor. Düzgün diyorum. Belə. Mənim sizə çatdıracaqlarım bu saata və bugünə bura qədər idi. Qarşıda isə sizi həmkarım Ayta Canin təqdimatında sabaha olan hava proqnozu gözləyir. Bizi YouTube, Facebook, Instagram və Telegram ünvanlarımızdan da izləyə bilərsiniz. Növbəti efir vaxtında görüşmək ümidi ilə bizi izləməyi unutmayın. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, sabah Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-12, gündüz 13-15 dərəcə. Bakıda gecə 10-12, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunundan 775 mm civə sütunundan yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında oktyabrın 30-unda arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 3 dərəcəyə dək şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə isti olacaq.